Herkese salamlar, benim adım Arzu ve kanalıma tekrar hoş geldiniz. Bugünkü videoda öz makyaj koleksiyonunu sizinle paylaşmak istedim. Eğer sizden maraqlıdırsa o halda izlemeye devam edin. Daha önceden ev turu videomu izlemişsinizsə, yəqin ki, OneNote-ımızın dizaynını artıq bələdsiniz. Gördüyünüz kimi üst hissədə sadəcə mənim üz qulağı vasitələrim vardır. Birinci büyük çəkməcədə isə mənim makyaj vasitələrim yerləşir. Gəlin ki, əvvəl üst tərəfdən başlayıq. Bu küncdə bizim mənim makyaj təmizləyici vasitələrim qarşılayır. Hər ikisi də Siuskin markasındandır. Biri üz təmizləmə gelidir, digəri isə micellar sudur. İkisindən də orta dərəcədə razıyam, təkrar almayacağım. Bu hissədə isə bizi mənim əsas üz qulluğu vasitələrim qarşılayır. Üz qulluğum barəsində ayrıca bir video hazırlamışdım. Onu da linkin sincin aşağıda saxlayacağım. Hər bir məhsul barəsində orada ətraflı şəkildə sizlərə danışmışdım. Yeganə olaraq maskalar barəsində o videoda yer verməmişdim. Əgər sizə maraqlı olsa maskalar barəsində ayrıca bir video da hazırlaya bilərəm. Ümumiyyətlə üz qulluğum şəkilləri falan paylaşarkən tez-tez məndən bu orqanizer soruşulur. İndidən nəzərinizə çatdırmaq istəyirəm ki, orqanizerim Yusqdandır. Əgər onun da linkini tapsam, yadımdan çıxmasa aşağıda info box bölməsində sizlərə qeyd edəcəyəm. Bu hissədə isə bizi mənim və yoldaşımın diş fırçalarım və diş məcunum qarşılayır. Bu orqanizerim isə mənim English Home-dandır. English Home-dan danışmışkən burada dozatorumuz və sabun qabımız da var. Onların da hər ikisini English Home-dan əldə etmişəm və bunlar üçü dəst şəklində satılırdı. Əgər hal-hazırda da satışda vardırsa, onu da araşdıracağım. Tapsam linkini sizin üçün saxlayacağım. Gəlin keçək artıq əsas məsələyə, yeni makyaj kolleksiyamı incələməyə. Və budur dostlar, mənim bütün makyaj kolleksiyamı ondan ibarətdir. Fanlı otağında belə bir şirtlanın içərisində yerləşir. Daha öncəki videolarımı izləmişsinizsə, yəqin ki, hatırlayırsınız ki, mənim makyaj kolleksiyam ondan haradasa 2 qat, bəlkə də 3 qat daha çox idi. Lakin mənim makyaj vasitələrinə, kosmetik vasitələrə daha rasional yaxınlaşmağa başladığıma görə makyaj kolleksiyamı minimuma indirməyə çalışmışam hal-hazırda və mənə həqiqətən də fanlı otağında bəzənmək, fanlı otağında makyaj etmək daha rahat gəlir. Ona görə də yataq otağımızda ayrıca bir makyaj masası hazırlatmışam. İlk əvvəl gəlin tonal kremlərdən başlayıq danışmağa. Özünüz də görürsünüz ki, egemənliyi İnaf markasının tonal kremləri ələ keçirdib. Məndə 8 pipsitli, Rich Gold və 3-ü 1-də hal-hazır ki, mənim favoritim olan ağardıcı tonal kremi var. İnaf markasının tonal kremləri barəsində ayrıca bir video hazırlamağı düşünürəm. Ona görə də onlar barəsində ətraflı danışmayacağım bu videoda. Bu tonal kremlərdən əlavə bizi Fabric'in Nude Illusion adlanan tonal kremi də qarşılayır burada. Bunu da çox sevərək gündəlik həyatımda istifadə edirəm. Daha sonra ön hissədə isə bizi konsilyerlər qarşılayır. Konsilyerlər sırasında münasib qiymətlidən ən çox sevdiyim mənim Eva Line-ın konsilyeri var burada. Daha sonra Bilor Design-ın az qapatıcı Soft Focus gündəlik bir konsilyeri var. Daha sonra Enough markasının yenə də çox-çox sevdiyim, çox nəmləndirici bir konsilyeri durur burada. Bahalı segmentdən isə bizi 2 ədəd konsilyer qarşılayır. Biri Lancome-un konsilyeridir. Bu da boyun favoritidir və mənim illərdir ki istifadə etdiyim Forever Skin Correct Dior-un bir konsilyeri qarşılayır. Bunların ön hissəsində isə belə bir mənim ənliyim vardır. Bu Dibalm-un bir ənliyidir. Çox sevdiyim bir ənlik deyildir sözündüzü. Çünki rəngi itibarilə bunu gündəlik olaraq istifadə etmək mümkün deyil. Lakin payızda xüsusilə də sevdiyim vasitələrdən biridir. Daha sonra isə gəlin keçid edək bu qismə. Bu hissədə bizi mənim politikalarım qarşılayır, lakin politikalarla yanaşı başqa vasitələrim də vardır. Misal üçün, Fenty Beauty-dən bilə krem contouringum vardır mənim çox sevərək istifadə etdiyim. Xüsusilə də videolarda çox yaxşı görünür. Daha sonra Louis markasının Paradis adlı olan politikası, Eva Lan'ın But Why Not adlı olan politikası bizi qarşılayır. Ön hissədə Chanel-dən təkli göz körgəsi vardır, qızıl rəngdə. Elə Chanel-dən danışmışkən Chanel-in preslənmiş kirşanı vardır. Çox-çox sevərək istifadə edirəm bu vasitəni də. Gauche markasının burada contouring politikası vardır. Çox sevərək istifadə edirəm. Daha sonra Eva Line-ın belə bir ənliyi bizi qarşılayır burada. Pioni rəngindədir və ənlikdən danışmış ki, burada mənim yeni keşfim də vardır. She Glam markasından. Bu barədə ayrıca növbəti videolarda danışacağım. Ətraflı şəkildə mütləq. Sonra Catrice markasının belə beşli göz kölgəsi vardır. Çox gözəl keyfiyyəti vardır. Sevərək istifadə edirəm gündəlik həyatımda. Narsın belə bir politikası bizi qarşılayır. Çox-çox sevirəm. Bu ənlik politikasıdır. Belə super rəngləri vardır. Özünüz də görə bilərsiniz. Həm gündəlik istifadəyə uyğundur, həmçinin də daha naryadna, belə deyək, daha tədbirlərə uyğun makyajlar həyata keçirdirsinizsə, yenə də sizlərə də uyğun olacaqdır. Və burada mənim ən çox sevdiyim politikalarımdan biri olan Charlotte Tilbury-nin belə bir politikası bizi qarşılayır. Bu limit qaydı. Təəssüflər olsun ki, hal-hazırda satılmır. Lakin çox-çox sevərək də istifadə edirəm. İstər videolarda yaxşı görünür, istərsə də gündəlik həyatımda da tez-tez əlimə getdiyi vasitələrdən biridir. Arxa tərəfdə isə bizi daha iri politika qarşılayır. Bu Astra markasının Golden Era adlı olan politikasıdır.
Belə bir renklerden ibarətdir. Gündəliyə də uyğundur. Gündəlik də istifadə etmək mümkündür. Gecə makyajlarına da çox yaxşı uyğun olacağını düşündüyüm paletkalardan biridir. Bu hissəni bitirdik. Gəlin bu hissəni də bitirək, tamamlayaq. Burada bizim mənim çox sevdiyim lip maksimizerlarından biri olan belə bir maksimizer qarşılayır bizləri. Bunu daha sonralarda mən sizlərə müqayisə videosunu hazırlamağı düşünürəm Dior ilə. Bu lüks vizajın vasitəsidir. Lakin Dior ilə müqayisəsini həyata keçirmək istəyirəm. Mütləq onu yaxın zamanlarda sizlər üçün edəcəyim. İndidən öz fikrimi bildirmək istəmirəm sadəcə olaraq. Daha sonra mənim çox-çox sevdiyim bronzerim vardır. Diorun bir bronzeridir. Gördüyünüz kimi mükəmməl bir rəngi vardır. Soyuq altınlı bir bronzerdir. Çox gözəl görünür yanaqlarda. Daha sonra isə burada Misha'nın belə bir kuşonu bizi qarşılayır. Çox-çox sevirək gündəlik həyatımda istifadə edirəm. Və ən altta isə Airspan'ın belə bir kişanı vardır. Səpmə kişanı vardır. Və burada isə mənim mini əndiyim görə bilərsiniz. Bu Hourglass markasındandır. Çox-çoxdan əldə etmişəm bunu. Lakin bitmək tükənmək bilmir. Mod Exposure adlanır bu əndi. Çox-çox sevərək istifadə edirəm. Həm gündəliyə uyğundur, həm cində tədbirlərə uyğun olacaqdır. Mənim fikrimcə bütün dəri rənglərinə, bütün dəri altlanlarına uyğun olacaqdır. Və burada mənim belə bir dudaq boyam vardır. Bu da Givenchy-dəndir. Çox parlaq bir rəngi vardır. Bunu tez-tez istifadə etmirəm. Ona görə də bu hissəyə, yəni ki, dudaq boyalarının yanına əlavə etməmişəm bunu. Çünki çox nadir hallarda istifadə edirəm. Rəngini də nəzərinizə çatdırmaq istəyirəm. Kiməsə maraqlıdırsa, 202 rəngidir. Belə limitli qablaşdırmanın içərisində gəlir də çoxdan əldə etmişəm. Lakin bitmək tükənmək bilmir. Amma bu arada xarab olmamışdır. Sonra biz də bu hissəyə keçid etmək istəyirəm. Biraz kameranın açısını gəlin dəyişək. Значит, kameranın yerini biraz dəyişdirdim ki, sizə izləmək daha rahat olsun deyə. Bu qismə gəlin keçid edək. Burada mənim yeni bir əndiyim vardır. Lüks vizajdan çox-çox sevərək istifadə edirəm. Hətta mən deyərdim ki, bayaq da nümayiş elətdirdiyim Hourglass-ınkına inanılmaz dərəcəyə bənziyir. Burada mənim Paisa'dan olan bir kirşanım vardır, səpmə kirşanım. Aşağıda isə Evaline'in eşdi kirşanı bizi gözləyir. Hər ikisini də çox-çox sevərək istifadə edirəm. Lakin matlaşdırıcı kirşan axtarırsınızsa, Paisa'nın kirşanı inanılmaz dərəcədə matlaşdırma həyata keçirdir. Yağlı dərilərə daha çox uyğun olacağını düşündüyüm vasitədir. Burada isə mənim Bourjois'dan belə bir kirşanım vardır. Poudre de Riz adlanır. Çox-çox sevərək istifadə edirəm. Bu qismi də bitirdik. Gəlin keçid edək mənim dudaq boyalarıma. Dudaq boyalarımı da görə bilərsiniz ki, sayı inanılmaz dərəcədə azalmışdır. Çünki istifadə edib bitirmək mümkün deyil. Çoxunu mən rəfiqələrimə paylamışam. Burada qalanlar həqiqətən də ən çox sevdiyim vasitələrdir. Birinci olaraq sizə belə bir dudaq boyası nümayiş elətdirmək istəyirəm. Bu Kiko'nun bir dudaq boyasıdır. Məndəkinin nömrəsi 102 nömrəsidir və bu Kremova seriyadan olan dudaq boyasıdır. Çox-çox güzel rəngi vardır. Gündəlik də istifadə edirəm. İstənilən dudaq qələmi ilə istifadə etmək mümkündür. Və qətiyyən dudaqları qurutmur. Daha sonra Charlotte Tilbury-nin burada JK Magic adlı olan dudaq boyası bizi qarşılayır. Bu artıq daha çox nüandıqlı bir dudaq boyasıdır. Sözün düzü, digərinin rəngini mən daha çox bəyənirdim. Kiko'nunkini yəni. Daha sonra isə olmazsa olmaz Charlotte Tilbury'nin Pillow Talk'ı var burada. Bunun sözün düzü tez-tez istifadə etmirəm. Çünki bu mənim dərimdə biraz tünd rəngdə görünür. Ona görə tez-tez əlim getmir sözün düzü. Əsasən, qışa doğru istifadə etməyi sevirəm mən bu dudaq boyasını. Sonra isə bizi burada Dior'un bir dudaq boyası qarşılayır. Bu artıq qırmızı rəngli bir dudaq boyasıdır. 999 mat bitişli olan variantıdır. Çox-çox sevərək istifadə edirəm. Ən sevdiyim dudaq boyalarımdan biridir həqiqətən də. Qırmızıdan danışmışkən burada başqa bir qırmızı dudaq boyasını da sizə nümayiş elətdirmək istəyirəm. Bu artıq Golden Rose-undur. Bu daha tünd rəngli olan variantıdır. Bunu da çox sevərək istifadə edirəm. Sonra isə Golden Rose-dan danışmışkən belə bir dodaq boyam da vardır. Bunun nömrəsi 106 nömrəsidir. Çox-çox sevdiyim vasitələrdən biridir. Qətiyyən dodaqları qurutmur bu arada. Daha sonra münasib qiymətli dodaq boyalarından lüks vizajın belə bir dodaq boyası var məndə. Mən deyərdim hətta ki, Pillow Talk-a çox-çox bənziyir və inanılmaz komfortla hiss olunur dodaqlarda. Hərçənd ki, mat bitişlidir. Çox-çox sevirəm mən bu vasitəni və çox-çox münasib qiymətli, səhv etmirəmsə 3 manata almışdım mən bu dudaq boyasını. Evaline'in bir dudaq boyasıdır. Bu, biraz daha şaftalımsı altona malik olan nude dudaq boyasıdır və krem bitişlidir. İnanılmaz dərəcədə çox sevirəm mən bunu. İstənilən dudaq qələmimlə uyğunlaşan bir vasitədir. Bu hissəni də bitirdik. Gəlin biraz kameranın yerini dəyişim və bu hissəyi də nəzər salaq.
Bu hissədə isə mənim bütün göz üçün olan vasitələrim bizi qarşılayır. Gəlin ilk əvvəl üst cəlgədən başlayaq danışmağa. Belə bir Lancome-un tuş altından istifadə üçün bazası vardır. Çox-çox sevərək istifadə edirəm. Gözəl həcm verir kibriklərə. Daha sonra L'Oreal markasının belə bir fiksatoru vardır. Qaşları üçün nəzərdə tutulmuş şəffaf olan variantıdır məndə. Deməsim ki, super fiksasiya həyata keçirdir, amma gündəliyə uyğundur. Və son olaraq bu hissədə nə vardır? Faberlic-in belə bir krem göz kölgəsi vardır. Məndəki bronz rəngindədir. Xüsusilə də smokey eyes-larla inanılmaz dərəcədə gözəl görünür. Bu hissəyə gəlin keçid edək. Gəlin ilk əvvəl alt cərgədən başlayaq danışmağa. Burada Lancome-un Monsieur Bigard olan tuşu vardır. Daha sonra Eva Line'in Varieté tuşu vardır. Eva Line'in göz kölgələri 6 bazası vardır. Sonra Bilor Design'ın belə krem göz kölgəsi vardır şampay rəngində. Çox-çox sevirəm, gördüyünüz üzrə bitmək üzrədir artıq. Və Eva Line'ın tuş altından istifadə üçün bazası vardır. Daha sonra çox-çox sevdiğim tuş olan Bilor Design'ın Maximation tuşu vardır burada. Lüks Visage'ın glitteri vardır. Mən də çox-çox sevərək istifadə edirəm. Bu arada bugün də onu istifadə etmişəm. Daha sonra qaş sabitləyici gel olan Eva Line'ın geli vardır. Çox-çox sevərək istifadə edirəm. Bu da bitmək üzrədir. Və o qədər də çox bəyənmədiyim Vivienne sabunun fiksatoru vardır. Bu da qaş sabitləyici şəffaf geldir. Amma Eva Line'ınki daha yaxşı fiksasiya edir. Və bu hissəmizi də bitirdik. Gəlin keçək artıq növbəti qismə. Bu hissədə bayaq sizlərə nümayiş etdirməyi unutdum. Mənim çox-çox sevdiyim paletkalarından biri olan Revolution'un belə bir paletkası vardır. İnanılmaz çox sevirəm mən bu paletkanı. Neçə ildir istifadə edirəm, bitmək tükənmək bilmir. Keyfiyyətindən çox-çox razıyam həqiqətən də. Daha sonra burada mənim fırçalarım vardır və fırçaların önündə isə mənim bütün qələmlərim, karandaşlarım, bəzi dudaq boyalarım hətta yerləşir. Əgər sizə maraqlı olsa dudaq qələmlərim və yaxud da göz qələmlərim barəsində ayrıca bir video da hazırlaya bilərəm. Çünki indi bunların üstündə çox dayanmaq istəmirəm. Bu vasitəni sizə nümayiş etdirmək istəyirəm. Çünki bugün dudaqlarımda bu var idi. Bu Bourjois'ın Rouge Velvet Ink seriyasından olan bir dudaq boyasıdır və məndəkinin nömrəsi 09 nömrəsidir. Çox-çox sevərək istifadə edirəm bu vasitəni. Daha sonra nəyi sizə vizilat eləmək istəyirəm, diqqətinizi çəkmək istəyirəm. Burada mənim hal-hazırda ki, favoritlərim olan Eva Line'ın qələmləri vardır. Çox-çox gözəl qələmlərdirlər. Bunlar göz üçün nəzərdə tutulmuş qələmlərdirlər. Amma bu seriyanın, Varieté seriyasının dodaqlar üçün olan qələmləri də çıxmışdır. Əgər sizə maraqlı olsa, ayrıca bir videoda onlar barəsində danışaram. Çox-çox bəyənmişəm, valeh olmuşam, hətta deyə bilərəm. Gəlin keçək artıq növbəti qismlərə. Və budur, bütün makyaj kolleksiyamı sizinlə bölüşdüm, paylaşdım. Mən şəxsən çox şadam ki, makyaj kolleksiyamı bu dərəcədə kiçiltməyi bacara bilmişəm. Çünki mən fizioteki beauty bloggerəm və hədsiz dərəcədə çox məhsulları test edirəm. Və təəssüflər olsun ki, hamısını vaxtı-vaxtında istifadə edib bitirməyi bacara bilmirəm, çatdıra bilmirəm. Ona görə də test-test təmizliklər həyata keçirdirəm. Bundan əlavə, mənə uyğun olmayan vasitələri test-test mən rəfiqələrimə, yaxınlarıma hədiyyə etməyi sevirəm. Və özünüz də gördünüz ki, bütün makyaj kolleksiyamın hardasa 90%-nə qədərini münasib segmentli olan vasitələr təşkil edir. Mənim fikrimcə bu da öz-özlüyündə öz sözünü deyir. Gəlin yavaş-yavaş keçid edək digər hissələrə. Çünki burada da mənim fikrimcə sizin marağınıza səbəb olacaq vasitələr vardır. Burada mənim saç vasitələrim yerləşir. Onlar barəsində ayrıca bir video hazırlamağı düşünürəm. Belə bir kosmetik çantanın içərisində mənim sponjiklərim vardır. Bundan əlavə mənim kağız, parça maskalarım yerləşir burada. Əgər sizə maraqlı olsa maskalar videosunda bunlar barəsində də danışa bilərəm sizlərə. Burada mənim epilyatorum vardır. Epilyatorum bu arada brownlandır və çoxdanın ki modeldir. Ona görə də indi paylaşmağın mənası yoxdur. Mənim fikrimcə artıq bu model daha satılmır. Sonra mənim çox-çox sevdiyim vasitələrdən biri olan Faberlic-in saç lakı vardır burada. Həm mən, həm yoldaşım istifadə edirik. Burada yoldaşımın feni vardır. Mənim fenim vardır burada. Burada isə yoldaşımın üz qırxmaq üçün olan alətləri, vasitələri vardır. Keçən səfərki videoda sizə çox maraqlı oldu ki, aşağıdakı sirtmada nələr yerləşir. Əgər maraqlıdırsa, gəlin sizə aşağıdakı sirtmanı da nümayiş etdirim. Mənim fikrimcə orada çox da maraqlı əşyalar yoxdur. Çünki əsasən təmizlik vasitələrimiz yerləşir burada. Məişət kimyasını görürsünüz burada. Paroşok vardır burada. Bundan əlavə, əgər marağınıza səbəb olacaqdırsa, bunlar uşaqlarımın diş fırçaları və diş məcunudur. Onların əli yuxarıya çatmır. Ona görə də rahat olsun deyə onlar üçün burada aşağıdan belə bir qabın içərisində sirtmada yerləşdirirəm. Mənim qan tellərim vardır. İdman edərkən bu qan tellərdən yararlanıram. Sonra burada gigiyenik pedlərim vardır mənim. Faberlic-in belə qulaq çöpləri yerləşir. Bu konteynerin içərisində isə fenlərin digər nasatkaları yerləşir. Orada isə toz almaq üçün olan
Belə bir aletim vardır. Qalan heç bir şey yoxdur. Hətta burada o qədər böyük bir boşluq vardır ki, nəsə misal üçün yer çatmasa başqa şkaflarda falan gətirib bu sirtmayı yerləşdirmək mümkündür. Və bu qədər dostlar. Mənim bütün makyaj kolleksiyam bundan ibarət idi. Ümid edirəm ki, sizə maraqlı və faydalı ola bildim. Əgər bəyəndinizsə like etməyi və kanalıma abunə olmağı unutmayın. Elə səfərki videolarda görüşmək üzərə. Həmişə gözəllikli qalın. Sağ olun.